Hacı İbrahim Vəlizadəyə anım tədbiri təşkil etdim və məqsədim şəhidlərimizi heç zaman unutmamaq və unutturmamaqdır. Və gələcək planlarımda da şəhidlərimizin hər birinə belə gözəl tədbirlər təşkil edib, gələcək nəslimizə da nümunəvi örnək kimi bu yolda davam etməkdir. İbrahim, mən səndən qürur duyuram. Şəhidlərim, mən sizdən fəxr eləyirəm. İbrahimi ümidlə, sevgi ilə, qürurla anıram. Deyir, şəhidlər vurulanda ölmür, unudulanda ölür. Mən heç vaxt ümidimi üzmürəm. Naxçıvan şəhərində yerləşən Gənclik Mərkəzində keçirilən tədbirdə dövlət nümayəndələri, şəhid valideynləri, qazilər, ictimaiyyət nümayəndələri, gənclər iştirak ediblər. Çıxış edənlər 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan 2-ci Qarabağ müharibəsindən və qələbəmizdən geniş bəhs ediblər. Diqqətə çatdırılıb ki, şəhid leytenant İbrahim Vəlizadə və onun timsalında bu zəfəri bizə yaşadan qəhrəman igidlərimiz heç zaman unudulmayacaq. Onların döyüş yolu bugünkü gənc nəsil üçün örnəkdir. İbrahim Vəlizadə haqqında danışmaq həm çox məsuliyyətli bir işdir, həm də çox çətindir. Ən sonda ümidlər ölür. Bugün İbrahim Vəlizadə haqqında danışmaq, onsuz da şəhidlər bizim üçün diridir. Gəlin belə güman eləyək, Allahın bir möcüzəsi baş versin və bu şəhid adlandırdığımız İbrahim geri qayıtsın, sağ salamat ailəsinin evinə dönsün. Şəhid leytenant İbrahim Vəlizadə sentyabrın 27-sində Murovdağ döyüşləri zamanı itkin düşüb. Qan tökmək olmasa bu vətəni qorumaq olmazdı. Yəni bu gün mən balam kimi bütün şəhidlərimizlə qürur duyuram ki, biz belə xalqıq, belə oğullar böyüdüb başa çatdırmışıq. Fəxr edirəm ki, mən də bugünkü gündə Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə iştirak etmişəm və bu zəfərdə mənim də əməyim var. Gənclərə də onu arzulayıram ki, canımız qanımız bahasına aldığımız torpaqları göz bəbəyi kimi qoruyub saxlamağına inanırıq və ümid eləyirik. Qeyd edək ki, qəhrəman şəhidimizin ölümündən sonra Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Tədbirin sonunda şəhidə həsr olunmuş video şahı nümayiş olunub. Hafiz Əliyeva, Atabəy Səyyad, Rəşad Əkbərov, NTV Xəbər.